Aprelin 12-sində Kür çayının Ağcabədi rayonu Nəcəfqulubəyli kəndindən keçən hissəsində batan Zərdabın Qoruqbağı kənd sakini Vaqif Süleymanovun meyiti tapılıb. Bu barədə Baku TV-nin Aran bürosuna kənd sakinləri məlumat verib. Onun meyiti aprelin 19-u səhər saatlarında batdığı yerdən təqribən 7-8 kilometr aralıda çayın Zərdabın Pərvanlı kəndindən keçən hissəsində tapılıb. Atası ilə birlikdə batan 6 yaşlı Səma Süleymanlının axtarışları isə davam edir. Vaqif Süleymanovun meyiti aidiyyəti üzrə təhvil verilib. Qeyd eləyək ki, hadisə aprelin 12-sində olub. Vaqif Süleymanov ailəsi ilə birlikdə Kür çayının kənarına istirahətə gedib. Bu zaman onun 6 yaşlı qızı Səma Süleymanlı sürüşərək çaya düşüb. Vaqif Süleymanov qızını xilas etmək üçün suya tullanıb. Nəticədə ata və qızı suda boğulub. Faktla bağlı araşdırma aparılır.